Rəhman və Rəhim olan, bağışlayan əziz Allahın adı ilə. Xoş gördük, əziz və vəfalı inamsevərlər, bizə dəyər verən çox dəyərli izləyicilərimiz. Müqəddəs Ramazan ayından sonra bir ay boyunca sizlərə göstərdiyimiz xidmətin məmnunluğundan, Rəbbimizə çoxlu sayda şükür və sənalarımızdan sonra yenə də hər cümə günü saat 20:00-da sizlərlə canlı efirə gəlməyə qərar verdik. Bu anı, bu görüşü bizlərə yaşadan Rəbbimizə sonsuz həmdi və sənalar olsun. Salam olsun könüllərin sultanına, salam olsun onun mübarək ev xalqına, salam olsun ekran qarşısında bizi izləyən, bizə dəyər verən, dəyərli izləyicilərimizin hər birinə. Bəli, vəfalı inamsevərlər, bugün inamın işığında yenə də əsl haqq sahiblərini, müqəddəs şəhidlərimizi, müqəddəs kitabımız olan Quran-ı Kərimdən kəlamlarla anacağıq. Çünki mübarək ruh sahiblərini anmaq imandandır. Elə isə gecikmədən qonağımı təqdim etmək istəyirəm. Hamınızın yaxından tanıdığınız və Ramazan ayı boyunca, bir ay boyunca, gecə, gündüz birmədən Seyidim, mən bu xidmətdə varam, bir yerdəki dövlət var, bir yerdəki din var, orada da mən varam deyən gənc olmasına baxmayaraq, Azərbaycanda milli mənəvi dəyərlərimizə xidmət yolunda layiqincə mücadilə verən Qarabağ qazisi, Quran qarisi, ümummilli liderimiz Heydər Əliyev cənablarının adını daşıyan məscidin imamı, imam mavini və öz səsi ilə, Quran avazı ilə 100 minlərin könlünü fəth edən Abdullah Umudov. Abdullah, xoş gördük. Çox sağ olun. İnşallah yaxşısan. Çox şükür. Ramazan bayramı da şükür. Allahın sayəsində dövlətimizin himayəsi ilə mənəvi mühit üçün bir zəfər oldu. Şükürlər olsun bu bayramı bizə yaşadan Rəbbimizə. Bugün bilirsən, hamımızın sevimlisi, Azərbaycan xalqının əziz bildiyi, hər zaman ehtiramla andığı, görkəmli elm xadimi, akademik, əzizimiz Zərifə xanım Əliyevanın doğumunun anadan olduğunun 100-cü illiyidir. Ölkəmizdə hər yerdə bu 100 illik təntənəli şəraitdə həyatda keçirilir və insanların necə hörmətli Zərifə xanıma sevgisini görürük. Bu, təbii ki, bu ehtiramın, sevginin təzahürüdür. Biz də bugün şəhidlərimizi yad edəcəyik. Xüsusi olaraq ayrıca şəhidlərimizlə bərabər çox dəyərli mərhəmət, rəhmət, şəfqət sahibi olmuş, hər zaman insanların xeyirxahlıq, xeyirxah qadın, nəcib qadın, Azərbaycan qadını dedikdə göz önünə gətirdiyi, dualarında, dualarımızda unutmadığımız Zərifə xanımı da bugün inamın işığında canlı efirdə anmaq məncə bizlər üçün bir borcdur və xüsusi olaraq düşünürəm ki, bir inanc adamı olaraq təmsil etdiyim Qarabağ Seyid Ocaqları adına çox dəyərli Zərifə xanımın mübarək ruhunu hörmət və sayğı ilə anıram və düşünürəm ki, Azərbaycanda fədakar ana, zəhmətkeş xanım, həyat yoldaşı və bir mənalı olaraq xalqın sevimlisinə çevrilən Azərbaycan tibbi və tibb sahəsində təqdir olunan, qəbul olunan və adı çəkildikdə hər kəsin ehtiramla andığı Nəcib xanım obrazı artıq biz bunu görürük 10 illərdir Azərbaycan insanlarının şuurlarında, düşüncələrində, yazılarında. Bugün onun da mübarək ruhuna çox hörmətli Zərifə xanımın, eləcə də ümummilli liderimiz Heydər Əliyev cənabları ilə bərabər onları, onların valideynlərini anmaq bizim üçün bir şərəf işidir, bir borcdur və mən də təmsil etdiyim, rəhbərlik etdiyim Qarabağ Seyid Ocaqları adına, eləcə də bu verilişin müəllifi və aparıcısı olaraq, yəqin ki, buna da səlahiyyətim çatar ki, eləcə də Space televiziyası adına da, çünki bu Space televiziyasının rəhbərliyinin də təbii ki, istəyidir, onlar da ehtiramla anırlar. Hörmətli Zərifə xanımın da ruhuna niyyət edəcəksən, qoy bu gündə dualarımız ərşə uzalsın, Rəbbim şəhidlərimizi də, Zərifə xanımı da qoy xəbərdar etsin. Mən buna ilahi etiqadımla inanıram, çünki haqq edənlər sırasındadır. Eləsə niyyət bəllidir. O niyyətimiz ərşə uzalsın, ərşdə Rəbbimiz ol desin niyyətimizə. Amin. Buyurun.
أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم يا أيها الذين آمنوا اتقوا الله ولتنظر نفس ما قدمت لغد واتقوا الله إن الله خبير بما تعملون ولا تكونوا كالذين نسوا الله فأنساهم أنفسهم أولئك هم الفاسقون لا يستوي أصحاب النار وأصحاب الجنة أصحاب الجنة هم الفائزون أصحاب الجنة هم الفائزون لو على جبل لرأيته خاشعا على جبل لرأيته خاشعا متصدعا من خشية الله وتلك الأمثال نضربها للناس لعلهم يتفكرون صدق الله العظيم اللهم صل على سيدنا محمد النبي الأمي وعلى آله وصحبه وسلم اللهم صل على سيدنا محمد النبي الأمي وعلى آله وصحبه وسلم اللهم صل على سيدنا محمد النبي الأمي وعلى آله وصحبه وسلم سلام olsun her iki cihanın güneşinə. Salam olsun axırın və əvvəlin seyyidi, könüllərin sultanı Məhəmməd Mustafa'ya. Salam olsun onun mübarək ev xalqına. Salam olsun siddiklərə, sadiklərə, müttəqilərə. Salam olsun Allahın adı çəkiləndə qəlbi titrəyənlərə.
Salam olsun Qarabağ şəhidlərinə, salam olsun Qarabağ qazilərinə, salam olsun gecənin bu sağında müqəddəs cümə gecəsində bizi izləyən, bizə dəyər verən dəyərli izləyicilərimizin hər birinə. Qardaş, Allah səsinə, nəfəsinə, elminə güc versin. Çox sağ ol. Bugün də fərqli bir niyazın, fərqli bir yalvarışın şahidi olduq. Elə isə niyə dua etməyək? Ey aləmləri nizamla idarə edən Rəbbim! Ey zülmət qaranlıqları allıq şəfəqin nuruna qərq edən Rəbbim! Ey Ramazanın sonunda növbəti ayın ilk cüməsində bizi yüz minlərlə görüşdürən yenilənən Space televiziyasında haqq sahiblərinə Quran oxuduran Rəbbim! Həm də sənalarımı, şükürlərimi qəbul eylə, xalqımızı bağışla, əff eylə. Ayrıca olaraq cümənin, duaların ən çox qəbul olunduğu bu anda ümumili liderimizin adını daşıyan məscidin imamı Abdullah qardaşımızın, Qarabağ qazisi, Quran qarisi qardaşımızın oxuduğu bu mübarək kəlamı əziz şəhidlərimizin eləcə də bugün anadan olmasının 100 illiyi tamam olan əzizimiz Zərifə xanım, əziz qızının, Əliyevanın əziz ruhu üçün, ümumili liderimizin ruhu üçün, onların valideynlərin ruhu üçün ehsan elədik. Xəbərdar elə, ya Rəbbim. Amin. Xəbərdar elə. Amin. Xalqımızın birliyini, bərabərliyini, vəhdətini necə özün seçdin Qarabağın Fatihi. Ya Rəbbim, indi də Qarabağın Fatihi İlham Əliyevin rəhbərliyi ilə, şücayəti və iradəsi ilə bizi növbəti zəfərlərə götür, ey Rəbbim. Amin. Özün qoru, ya Rəbbim. Amin. Özün mühafizə elə, ya Rəbbim. Amin. Abdullah, təşəkkür edirəm. Çox sağ olsun. Maşallah, Ramazandan sonra yenə də gözəl ruhla, ovqatla çox gözəl oxudun. Çox sağ olsun. Çox da tərlədin, haqqını halal edin. Təşəkkür edirəm. Səni yola salıram. Çox sağ olsun. Digər çox dəyər verdiyim, çox sevdiyim, Azərbaycan gənclərinin əksəriyyətinin sevib və dəyər verdiyi ilahiyyatçı, alim, dini qurumlarla iş üzrə Dövlət Komitəsinin tabiliyində fəaliyyət göstərən Azərbaycan İlahiyyət İnstitutunun müəllimi, ilahiyyatçı alim, Azərbaycanda milli, mənəvi, dini dəyərlərimizin cəmiyyətə, daha doğrusu, ən əsası isə gənclərimizə düzgün şəkildə çatdırılması yolunda layiqincə müzadilənin önündə duran aydınlarımızdan, ən əsası milli şuur, milli məfkürə daşıcısı olan mənim əziz qardaşım, Elvisal müəllim, Elvisal Məmmədov. Elvisal müəllim, xoş gəldiniz. Xoş gördük, əziz qardaşım, əziz seyidim. Necəsiniz? Şükürlər olsun. Canlı efirdə söyləyim. Sabah öyrəndim ki, kitabınızın təqdimatı olacaq. Öncədən mən əgər elədirsə təbrik edirəm. Bəlkə də yanlış informasiya veriblər. Gələcəkdə olacaq yəni kitab İnşallah, olacaq. İnşallah, xeyirlisini Allah qismət etsin. Sağ olun, təşəkkür edirəm. Onda mənə informasiyanı yanlış veriblər. Bugün hamımızın sevimlisi Azərbaycanda xeyirxahlıq, nəciblik, fədakarlıq dedikdə xanımlar içərisində hər zaman rəhmətlə, dualarla alınan əzizimiz Zərifə xanım, əziz qızı Əliyevanın anadan olmasının 100 illiyi tamam olur. Biz də Qurani Kərimlə yad etdik və xoş xatirələrlə yaddaşımızda qalan, həm məşə andığımız, dualarımızda unutmadığımız, bəlkə də canlı efirdə bugün bunu söyləməkdə bir qəbahət də yoxdur ki, mənim hər cümə günü necə doğmalarıma Quran oxuyuram. Hər zaman Zərifə xanım üçün də, ümumili liderimiz üçün də Quran tilafəti, qirayəti həyata keçirirəm. Çünki bu məmləkətdə elə haqq sahibləri var ki, məncə onları unutmaq nankorluqdur. Çünki fədakar ana, nəcib Azərbaycan qadını obrazlı ifadə etsək və zəhmətkeş, əzimkar, o zərif çiyinlərdə o yükü daşımağa özünə ilahidən o gücü tapan zəhmətkeş həyat yoldaşı Zərifə xanım Əliyeva mən elə başa düşürəm ki, o da ilahinin nəzərində olan mübarək analarımızdandır ki, Allah onun övladını həm də Qarabağın Fatihi qərar verdi. Ona görə bugün biz həm də mövzunu heç də boşuna seçmədim. Siz bilirsiniz, mövzuda bir dəyişiklik də etdim mən İslamda. Bütövlükdə ana, çox istəyirəm ki, bugün bu mövzuda daha çox danışaq. Elə isə söz sizin olsun. Təşəkkür edirəm, əziz qardaşım. Mən də Zərifə xanıma Allah-u Teala'dan rəhmət diləyirəm. Amin, inşallah. Zərifə xanım haqqında
ümumiyyətlə xalqımız xoş xatirələr danışırlar. Elədir. Və hətta mən birini çox mötəbər insanlardan eşitmişdim. Vaxtilə Sovet dövründə Gəncədə İmamzadə kompleksini dağıtmaq istəyən bir çox məmurların qarşısı məhz Zərfə xanımın vasitəçiliyi ilə alınmışdı. Çünki Zərfə xanım mənəviyyat insanı idi. Bir mənalı, inancı da Bəli, yüksək. Onun ümumiyyətlə bu ailədə inanc, dəyər, mənəviyyat həmişə üstün olmuşdur. Ona görə də belə bir ailədə yetişən möhtərəm prezidentimizin Qarabağla bağlı əsas siyasi addımlarından biri də hər bir yerdə məscidlərin münövrəsinin atılmasıdır və bir də məscidlərin bərpa edilməsidir. Belə bir mühitdə böyüdüyü üçün bizim prezidentimiz mənəviyyat insanıdır və Azərbaycan xalqının mənəvi tələblərinə uyğun olaraq hər yerdə Allahın evinin bünövrəsini atır, məscidlərin bərpa işinə xüsusi diqqət ayırır və xalqımız da inanclıdır və buna görə də əlbəttə ki, sevinir, fərəh hissi keçirir. Çox gözəl bir nöqtəyə toxundunuz. Ana mövzusunda danışacaq. Bunu mən bugün həm də Şəcərəli, əməli bəlli bir əhl-i beyt mənsubu olaraq söyləyirəm ki, mən hər zaman dostlarımızla, yaradıcı insanlarla, sizin kimi fikir insanlarla müzakirə etdikdə də, təbii ki, kamera arxası söhbətlər etdikdə, mən hər zaman söyləyirəm ki, bu ailənin üzərində Allahın nəzəri olub. Çünki söylədiniz Gəncədə İmamzadə kompleksinin mühafizə olunması, qorunmasında ümumili liderin özünün və ruhları şad olsun, hörmətli Zərifə xanımın o mənəvi dəyərlərə bağlılığı və ortaq dəyərimiz olan xalqımızın əsrlərdən gələn Peyğəmbər və Əhl-i Beyt irsinə bir təminatçı roluna sahiblənməsində də məncə ilahi bir rəza var. Və günümüzdə də bugün biz onun açıq şəkildə dəlilini görürük. Məncə bu da bir nemətdir. Nemətlərin sahibinə şükür etmək isə ədəbdəndir. Ruhları şad olsun. Amin. Rəbbim şəhidlərimizlə qonşu qərar versin. Amin. Biz inancımızla buna inanırıq, dua edirik. Çünki bir yerdə ki, Allahın adı çəkilirsə, demək ki, orada Allahın nəzəri vardır. Və bu gündə Allahın adı çəkildiyi bu verilişimizdə mübarək ruh sahiblərini Quranla anırıqsa və onları xoş xatirələrlə anırıqsa, demək ki, Rəbbin də burada ol deməsi vardır. Ana, mən hər zaman deyirəm verilişdə, kim ki ananın qəlbini qırar, Allahın qəzəbi belini qırar. Allah bizi öz qəzəbindən qorusun. Allah onun qəzəbinə səbəb ola biləcək. Kamera arxasında qardaşımız dərhal amin deyir. Allah-u Teala Allahın qəzəbinə səbəb olacaq hal və hərəkətlərdən, davranışlardan bütün xalqımızı qorusun. Amin. Söz sizindir, ustadım, buyurun. Ana çox böyük varlıqdır. Allah ananı da yaratmışdır, atanı da yaratmışdır. Allah öz yaratdığını bilir. Ona görə də ana haqqında bizə o qədər xüsusi təlimlər gəlib çatıb ki, ana ilə bağlı tövsiyələr, ana ilə bağlı xəbərdarlıqlar, ana ilə bağlı müəyyən xəbərdar edici təlimlər. Bunlar hamısı Allah Taalanın bizə xüsusi olaraq çatdırmaq istədiyi mesajlardır. Çünki Allah yaratdığını bilir. Ana böyük varlıqdır. Heç bir özünə aid şəxsi marağı olmayan tək varlıqdır ana. Gözəl bir ifadə seçim oldu bu. Yeganə varlıqdır ki, onun özünə aid heç bir planı yoxdur. Bütün planları onun övladlarına qarşı yönəlmişdir. O övladları üçün yaşayır. Atalar belə deyil, amma analar belədir. Analar fərqlidirlər. Biz həyatda ümumiyyətlə hər kəsi məmnun etmək üçün yaşayırıq. Analar yeganə varlıqdır ki, onları məmnun etsək də, etməsək də bizim üçün vardırlar. Analar belədir. Biz onları qəzəbləndirsək də, biz onların xətrinə dəysək də, o analıq və ana qəlbinin böyüklüyü və bu qəlbdəki müqəddəslik həmişə ananı təmənnasız olaraq bizi sevməyə sövq edir. Analar təmənnasız sevirlər. Analar, hər kəs səni tərk etdiyi bir vaxtda heç vaxt səni tərk etmirlər. Analar tez bağışlayırlar. Və ona görə də Allah dünyadan köçən analara rəhmət eləsin. Amin. Allah
həyatda olan analarımıza can sağlığı versin. Anasızlara sılığın ana məhəbbəti. Yəni, ana bunu böyük bir şeydir. Əlbəttə, ana çünki Peyğəmbərimizin də yanına gəlib dedikdə ki, ey Allahın elçisi, xeyirxah davranmaq istəsəm kiminlə davranım? Peyğəmbərimiz dedi, ananla. Elədir. Dedi ki, daha sonra kiminlə davranım? Peyğəmbərimiz dedi, ananla. Şəxs sualını təkrarladıqda ki, ey Allahın elçisi, mən bundan sonra kiminlə yaxşı davranım? Peyğəmbər bir daha dedi ki, ananla. Dördüncü dəfə sual olunanda Peyğəmbər atanla dedi. Yəni, ana başqadır. İnsan atadan yetim olmur, anadan yetim olur. Doğru. Çünki insan atasını itirsə də ana atalıq eləyə bilir. Amma insan anasını itirərsə... Çox çətin olurmuş. Bəli, ata çalışsa da analıq eləyə bilmir, çünki ana deyil. Ona görə də, əziz qardaşım, tərbiyə də, şəxsiyyət yetişdirmə də, ərənlər formalaşdırma da, bütün bunlar anaların çiynindədir. İslam tarixindəki bütün alimlərin etiraflarına baxın, analarına borcludurlar. Analarımız bizi oxutdu. Yəni, dünya tarixinə nəzər salsan, bir də görəcək mütləq. İslam tarixində alim var, deyir ki, anam evindəki bütün qablarını satdı və mən buna görə bu sahədə bu cür alim ola bildim. Anam deyir, evimizin sütunlarını satdı. Sütun nədir? Evin özüdür. Sütun yoxsa ev yoxdur. Bu cür alimlər var və bu cür analar var. O nöqtəyi nəzərdən, əslində, hər uğurlu kişinin arxasında bir qadın dayanır sözünü mən bu cür dəyişərdim. İstəyirdim, söyləyəm. Bəli, hər uğurlu kişinin arxasında ana dayanır. Ana onu düzgün tərbiyə edirsə, ona düzgün istiqamət verirsə, istər mənəvi cəhətdən, istər rasional cəhətdən, o qarşısı alınmaz dərəcədə uğurlara imza atır. Bunun üçün analarımıza borcluyum. Allah razı olsun, Allah Zərifə xanıma qən-qən rəhmət eləsin. Elə həm də bu gecə onun da gecəsidir. Çünki mən boşuna demədim, zəhmətkeş, əzimkar, həyat yoldaşı, fədakar ana, Nəcib xanım. Yəni, obrazlı belə ifadə etsək, həqiqətən də günümüzdə əzizimiz Zərifə xanımın yolu ilə gedən yüzlərlə fədakar analarımızı seyr edə bilərik, görə bilərik və əzimkar biz şəhid analarını biz gördük də, siz bilirsiniz, siz də gedirsiniz, biz demək olar hər gün ziyarət edirik. O anaların nə qədər əyilməzliyini, nə qədər övladlarını bu torpaq üçün fəda etsələr belə, onların ruhları ilə dərdləşirmiş kimi sanki nəsiblərini alırlar və rahatlaşırlar. Mən elə başa düşürəm ki, Azərbaycan xanımı, Azərbaycan qadını əyilməzdir. Azərbaycan qadını şəhid oğlunun tabutuna özü girib, göz yaşlarını içində boğaraq düşmən görməsin deyən, düşmənə nifrət aşırayan və növbəti hədəflərə yürümək üçün digər 10 millərlə oğulları səsləyən yenə də anadır. Özü də Azərbaycan anasıdır. İndi isə verilişimizin bilirsiniz bir sponsoru var ki, illərdir ki, verilişimizə baş sponsorluq edir Cənnət Ət Məhsulları və bu arada Cənnət Ət Məhsulları Ramazan ayı boyunca hər gün həyata keçirdiyimiz xeyriyyə aksiyasında böyük fədakarlıq göstərdi. İndi komanda üzvlərimiz onları təqdim etsin. Buyurun, buyurun. Elə sizin, yəni bu bizim bu proqramımızda... Siz bu komandanın artıq üzvüsünüz. Bu proqramda çox sağ olun Ramazan ayı boyunca hər gün xalqımıza mənəvi sahədə xidmət göstərdiniz. Bu, sizin sağ əməl dəftərinizə yazılsın. İnşallah. Yəni, böyük iş gördünüz, hətta möhtəbər mətbuat səhifələrində də sizin Ramazan hesabatınız dərc olundu və sizin Ramazan ayı boyu gördüyünüz mənəvi işin çəkisi göstərildi. Çox sağ olun. Yəni, böyük işlərə imza attınız. Yəni, bunun üçün mən sizi təbrik edirəm. Bu, Azərbaycan üçün bir yeni ilk presedent idi. İlk təcrübə idi ki, Ramazan. Bir ilk idi, bəli. Bəli. Və mən Allah Taaladan diləyim budur ki, növbəti ildə də bu ənənə davam etsin. İnşallah. Və bu ənənənin davamlılığı ancaq bizə fayda gətirir. Mən də çox sağ olun gözəl sözlər üçün və mətbuatda bizə dəyərləndirən, Space televiziyasını dəyərləndirən, İnam komandasını dəyərləndirən
yazarlarımıza, redaktorlarımıza, hər birinə canı könüldən təşəkkür edirəm. Xüsus olaraq qazilər, şəhid ailələri çox böyük paylaşımlar etdilər, bizə dəyər verdilər. Allah onlardan razı olsun. Ölkəmizdə çox dəyərli əziz qardaşım, nə qədər ki milli mənəvi dəyərlərimizin, Peyğəmbər və Əhl-i Beyt irsinin əsl təminatçısı Qarabağın Fatih İlham Əliyev cənablarıdırsa, bu cürdə inşallah sonuna qədər davam edəcək və bizim bu layihənin daha bu il Ramazan işığında uğura səbəb olması, təbii ki, dövlətimizin dəstəyi var, dini komitənin dəstəyi var. Amma bu məsələdə Spes televiziyasının yeni rəhbəri Vada Karovinin çox misilsiz xidməti oldu ki, o bunu anlayışla qəbul etdi, bunu mütləq etməli istəyirdi, söylədi. Və inanın ki, imsak vaxtı mən Spes televiziyasının redaktoruna mesaj atırdım ki, biz imsakda Qədir gecəsində 3 saat efirdə olmaq istəyirik. Dərhal Vada müəllim, niyə də olunmasın ki, mənəvi dəyərlərdir. Və Ramazan bayramının sonunda bizim komandamızı təbrik üçün Spes televiziyasının rəhbərliyi bura gəldi, xanım redaktoru bizi hamımızı bu uğura görə təbrik etdi. Məncə bu sababda onların da nəsibi vardı. Təşəkkür edirəm hər kəsə haqqı olanlara. İndi isə verişimizin sponsorunu təqdim etsinlər. Buyurun. Ekoloji təmiz, keyfiyyətli məhsulları qidamıza əlavə etməyin çox böyük önəmi var. Gigiyenik tələblərə uyğun, beynəlxalq standartlara cavab verən, əvəz olmaz dadı ilə sizlərə təqdim olunan cənnət qalbasa və sosisləri yüksək keyfiyyətli ət məhsullarından istehsal olunur. Müxtəlif çeşiddə hazırlanan qalbasa və sosislər ət məhsulları sektorunda qısa müddətə yüksək qiymətləndirilərək, həm dadı, həm də keyfiyyəti ilə istehlakçı tərəfindən nümunəvi məhsul adını qazanıb. Cənnət qalbasa və sosisləri sağlam gələcəyimiz naminə məsuliyyəti dərindən dərk edir və ailənizin bütün üzvlərinə əminliklə tövsiyə olunur. Dadına, keyfiyyətinə əmin olacağınız məhsul Cənnət Qalbasa və Səsləridir. Təşəkkür edirik verişimizin baş sponsoru olan Cənnət Qalbasa və Səslərinə. Xanım redaktor, çox təşəkkür edirəm. Və bu Ramazan ayı boyunca, bir ay boyunca xüsusi fədakarlıq göstərən, gecə, gündüz məni tək qoymayan bütün komanda üzvlərimə canı könüldən minnətdaram. Allah sizin də savabınıza yazsın. Verilişimizin sponsoru, baş sponsoru Cənnət Ət Məhsullarına canı könüldən minnətdaram. Allah halal ruzilərini xeyirlisi ilə çoxalsın. Allah xalqımızın, dövlətimizin ruzisini xeyirlisi ilə bol-bol qərar versin. Əziz qardaşım, inamın işığında hər zaman siz gəldikdə mən xanım redaktora xüsusi olaraq deyirəm ki, az suallar daşıyın. Amma bəzən elə sual göndərən, elə təşəkkür göndərən haqq sahibləri var ki, onların qarşısında başımı aşağı dikərək, buyurun, canımız belə sizə fədadır deyirəm. İndi həmin səsli mesajlardan biri var, onu mütləq qəbul etməliyik. Buyurun. Hər vaxtınız xeyir, cüməniz mübarək olsun. Hər bir bizi salamlayıram. İlk öncə Seyid Cəmal bəyi. Onun qonaqlarını salamlayıram. Şəkürümü bildirmək istəyirəm, çünki Seyid Cəmal bəy həmişə şəhid ailələrinin yanındadır və hər zaman ziyarətimizə gəlir və biz şəhid ailələrini ziyarət edir. Sağ olsun, Allah ona razı olsun, Allah can sağlığı versin. Mən şəhid İsmailzadə Vüsal Əlbəndə oğlunun anasıyam. Mənim oğlum 19 yaşında şəhid olub. O əskər idi, 27 sentyabr müharibə başladığı zaman o da əskər dostları kimi, o da cəbhəyə yollanır və bir neçə rayonun azad olunmasında iştirak edir, Cəbrayıl, Füzuli və Xocavənd. Vüsal, demək, hörmətli prezidentimiz tərəfindən 4 dənə medala layiq görülüb vətən uğrunda medalı ilə Füzulinin azad olunması uğrunda medalı, Cəbrayılın azad olunması uğrunda və Xocavəndin azad olunması uğrunda medalları ilə təltif olunub İlham Əliyev tərəfindən və Xocavəndin azad olunması uğrunda gedən döyüşlərdə şəhidliyə zirvəsinə ucalıb. Mən Allahdan bütün cəmi şəhidlərimizə rəhmət diləyirəm, ailələrinə səbir diləyirəm və qazilərimizə can sağlığı arzulayıram. Arzu edirəm ki, yəni bütün vətən oğullarımız sağ və salamat olsunlar, vətənimizin keşiyində
dik dursunlar, mert dursunlar. Yəni bunu arzulayıram. Və mən bir ana olaraq hər zaman, yəni dövlətimin, prezidentimin hər zaman arxasındayam. Şəhidlərimizə özverişinizdə yer ayırdığınız üçün və bizə yer ayırdığınız üçün sizə təşəkkürümü bildirirəm Seyid Cəmal bəy. Allah bütün komandanızı qorusun, can sağlığı versin hər bir kəsə, əziyyəti keçən hər kəsə təşəkkürümü bildirirəm. Verilişiniz daim olsun və insanlar sizin verilişdən çox şeylər öyrənir. Suallarımıza cavab tapırıq sizin verilişdən. Allah bir daha, yəni ki, xalqımıza, vətənimizə, torpağımıza ağrılı, acılı günlər göstərməsin. Amin. Çox təşəkkür edirəm. Mən sizə təşəkkür edirəm, əziz, vəfalı Lalə müəllimə. Mən bu evdə olmuşam, iki dəfə olmuşam. Lalə müəllimə Xəzər rayonu Albalı yaşayış massivində 322 saylı məktəbdə müəllimədir və övladı da oranı bitirib. Bu arada ilə mən bir çağırış etmək istəyirəm aidiyyəti qurumlara ki, həm anası orada müəllimədir, həm də bizim o balaca visalımız deyirik, amma böyük visaldır o. O visalımız oranı bitirib. Təlim tərbiyəni ailəsi ilə bərabər o gözəl lalə bacımız, anamız başda olmaqla oradan alıb və o məktəbə anası da çox arzu edir ki, və tək o arzu etmir, minlərlə insanlar arzu edir ki, o məktəbə onun adı verilsin. Məncə aidiyyəti qurumlar bu məsələnin üzərinə mütləq getməlidir. Çünki o böyük qəhrəmanlıq salnaməsinin 44 günü tarixini yazan 19 yaşlı nur üzlü, gül üzlü. Mən tanımırdım bu ailəni. İlk dəfə xəbər saytlarında onun şəkilini gördükdə hönkür-hönkür ağlayaraq bu ailəyə mütləq getməliyik. Bu ailə, çünki övladlarını fikirləşən hər bir kəs fikirləşməlidir ki, bu övladlarımız bu gün rahat şəkildə burada gəzirsə, Müzəffər Alıbaş komandanımızın, Qarabağın Fatih İlham Əliyev cənablarının qətiyyəti, səyi və yenilməz ordumuzun, o qəhrəman zabit və əskərləri, o visalların qanı hesabına gəzirik. Ona görə də mən düşünürəm ki, visalın o adının o məktəbə verilməsi vacibdir və dövlətimizin aidiyyəti qurumları ilə təmsil etdiyim Qarabağ Seyid Ocaqları adına da təvəqqə edirəm ki, o məsələnin təminatına yardım etsinlər. Mən sizə təşəkkür edirəm, əziz Lalə müəllimə, Lalə bacı. Nə gözəl çıxış etdiniz təsəlli ilə, bizə təsəlli verirsiniz. Siz şəhid anası olaraq, bu gənc yaşda evin yeganə oğlu olan 19 yaşlı Vüsalın anası, siz bizə cəsarət verirsiniz, mən prezidentimin yanındayam deyirsiniz. Bu çağırış Azərbaycan şəhidlərinin, analarının, qazilərinin hər birinin çağırışıdır. Amma mən bilirəm bu anamız necə canı könüldən, qəlbdən Müzəffər Alıbaş komandanına bağlıdır. Dualarında belə süfrədə biz dua edəndə belə öncə ona dua edilməsini istəyir. Nə qədər ki, mübarək anaların duaları Qarabağın Fatih İlham Əliyev cənablarının üzərindədir. Bizim hələ fəth edəcəyimiz xanın kəndi və Xocalımızın da inşallah şaldan azadlığı yaxında olacaq. Çünki o dualar Allah yanında daha çox keçərlidir. Gördünüz şəhid visalımızı, gördüm kövrəldiniz. Verilişimizə dəyər verir. Bax, belə 10 minlərlə verilişimizə dəyər verən şəhid anaları var və bağışlasınlar, biz çoxunu canlı efirə gətirmirik ki, sonra biriləri düşünər ki, elə inan verilişi ancaq öz verilişinin təbliğatını qurur. Amma əslində siz də bilirsiniz, minlərlə bunu tam cəsarətlə imanımın gücü ilə deyirəm, bizə dəyər verən, inam komandasının işığında nəsibini alan, təsəlli tapan şəhid analarımız var, qazilərimiz var. Mən öncədən onların o təşəkkürlərinə görə hər birinə minnətdaram, hər birinizin qarşınızda baş əyirəm. Şəxsim adına, bu layihənin müəllifi olaraq başlayıram. Bu nefsəm mənim. Mənə ən çox o fraqment təsir elədi ki, bir ananın, mövzu istəyirəm, anadır. Bir ananın, baxın, dibdiş ayaqda durub. Xalqı Müzəffər Alıbaş komandanın ətrafında, arxasında dayanmağa səsləyir. Bu da ana. Buyurun. Mənə o fraqment təsir elədi ki, bizim Vüsal balamız hərbi maşında gedir, orada o labüd ölümə doğru gedir. Bu müharibə gedəndədir. Amma necə gülür, gülümsəyir, sevinir. Şəhadətinə. Və əz qardaşım, şəhidlər mənə elə gəlir ki, doğulduqları ilk andan seçilirlər.
Yani her insan şehit olabilmez. Ve emin olun ki şehit olmuş her bir Azerbaycanlının, her bir oğlumuzu biz araştıranda görürük ki o məktəbdə də, ailədə də seçilmiş birisi olur. Doğrudur. Fədakarlığıyla, çalışqanlığıyla, qəlbinin genişliyiyle, mərhəməti və rəhimdilliyiyle. Yəni hər biri ayrıca dastandır. Onlar üçün ayrıca dastan bağlamaq mümkündür. Və fragmentə baxıram, gülür, amma labüd ölümə doğru gedir. Ölümünə salam verir. Bəli, ölümə qalib gəlmək budur. Çünki o ölümü özünə düşmən bilmir. Ölümü özümüzə düşmən bilməklə ona qalib gələ bilmərik. Ölümü ancaq özümüzə dost bilməklə yenə bilərik. Allah razı olsun, gözəl bir söz söylədiniz. Ölümü sevmək necə? Əlbəttə. Ölümü sevmək belədir ki, əziz qardaşım, Allah Teala bizim fitrətimizə ölümü tez-tez xatırlamamaq xassəsini qoyub, xüsusiyyətini qoyub. Biz ölümü tez-tez xatırlamırıq. Amma eyni zamanda Allah Teala bizə ölümü tez-tez xatırlayın deyir. Çünki ölüm özlüyündə acıdır. Ona görə də biz ölümə gerçəklik gözü ilə baxdığımız zaman onunla iç-iç ola bilirik. Amma ona heçlik və yoxluq gözü ilə baxsaq, heç olma, yox olma, itib getmə gözü ilə baxsaq, ölüm kabusdur. O nöqtəyi nəzərdən dünyanın süni üzdə olan parıltısı bizi qəflətə salmasın deyə həqiqi dünya haqqında, yəni ahirət haqqında Allah bizə tez-tez xatırlatmalar edir. Ahirətə gedən yol ölümdən keçir. Ona görə ölüm əsla yox olma yaxud məhv olma ola bilməz. Yenidən başlamaqdır. Bəli, və yaxud ölüm keçiddir. Yəni, həyat vardır, ölüm vardır, ahirət vardır. Ölüm ortadadır. Ona görə ölüm keçiddir. Amma biz ahirəti qəbul etmədiyimizdə, həyat vardır, ölüm vardır, ölüm sondur. Bu nöqtəyi nəzərdən şəhidlər ölüm gerçəkliyinə ölümlə daha ali həyata sahib olmaq şuuru vasitəsilə qalib gələ bilirlər. Çox üstün ifadədir. Və ona görə şəhidlər ehtirama layiqdirlər. Çünki həyatda bizə verilən ən böyük nemət var, can sağlığı və həyatda olma, yaşamaq neməti. Onlar bundan imtina eləməyi bacarırlar. Allah razı olsun, ona görə sevilirsiniz. Çünki İslamın doğrularını, İslamın gətirdiyi qaydaları İnsanlara tək olduğu kimi aşılanmırsanız, maşallah, Allah bədnəzərdən qorusun. Elə Azərbaycan İlahiyyat Ünsusunun milli kadrları belə olması vacibdir. Bir məsələ də var. Həm də gözəl izah edirsiniz, onu söyləyirdim. Bax, bizə çoxlu sayda, biz mövzunun aktuallığına nəzərə alaraq paylaşdıqda, bizə gələn çoxlu suallar içərisində çox təəssüf olsun ki, çoxlu sayda analar var ki, mənim 6 ya 7 belə sual var ki, mənim oğlum namaz qılır, oruz tutur, həccə gedir, hələ və digər ziyarətlərə də gedir, ancaq mənə asidir. Bir ananın bir səsini mən dinlədim və istəmədim bu müqəddəs cümə gecəsində həm də hörmətli Zərifə xanımın doğum gününün 100 illiyində insanların ruhu, ovqatını biraz körləyək, açıq söyləyirəm. Çünki tək ideoloji baxımdan biz iş aparmırıq, həm də insanlarımızın milli mənəvi o ruhunun dirçəlişinə də nail olmaq istəyirik və buna da nail ola bilirik Allahın izni dövlətimizin himayəsi ilə. Ana ağlayır hönkür-hönkür, mən istəmədim canlı efirə. Deyirsəydim, 6 ildir oğlum qapımı açmır. Bu, marifləndirmə verilişidir. Bu cür övladlara din nə deyir, peyqəmbər nə deyir, kitab nə söylüyür? Çünki biz o kitabın nuru ilə, onun işığı ilə insanlara xitab edirik. Qoy, həmin oğlanlar o cür nalayiq davranış valideynlərinə, tək anasına deyil, elə atasına da, xüsusi olaraq anasına sərgiləyənlər bəlkə elə bu gecə yoldan qayıdacaqlar, bəlkə elə namaz qılır deyir, bəlkə elə bu sübh namazını qılmadan anasının ayaqları altına düşərək,
Ana, inamda mən bunu izlədim. Mən nə qədər günahlar etmişəm. Mənim itaət və ibadət etdiyim Allah deyilmiş, o İslam deyilmiş, o nəsə başqa bir diniymiş. Biz doğrunu onlar anladıq. Doğru İslam budur, doğru İslamda olan bunları etməz deyək. Buyurun, əzizim. Əziz qardaşım, Qur'an-ı Kerimdə Allah Teala kitabı bölənləri, hissəyə ayıranları qınayır. Nə deməkdir bu? Allah Teala deyir ki, elə insanlar var ki, Qur'an-ı Kerimin müəyyən təlimlərinə əməl etdikləri kimi digər təlimlərinə əməl etmirlər. Yəni, kitaba ala yarımçıq əməl edirlər. Bunu kitabı bölənlər adlandırır Allah, Qur'an-ı Kerim. Bu nə deməkdir? Baxın, namaz qılmaq, oruç tutmaq, Allahın evini, yəni Kəbəni ziyarət etmək Qur'an-ı Kerimin ibadətlə bağlı təlimləridirsə, ata-anaya itayət etmək, ata-ananı sevindirmək, onlarla xoş keçinmək də sırf bizim insanlığımızla bağlı, doğru, sosial həyatımızla bağlı təlimlərdir. Doğru. Biz Allah Taalanın bir əmrinə əməl eləyib, digər əmrinə etinasız mı yanaşmalıyıq? Belə olduqda kitabı bölürük. Belə olduqda Allahın qınağına tuş gələcəyik. Və unutmaq olmaz ki, bizim Peyğəmbərimiz də bununla bağlı bizə xəbərdarlıq eləyib. Elədir. Deyir ki, bədbəxt o kimsədir ki, valideynlərin biri yaxud hər ikisi ilə yaşlaşır, amma cənnəti qazana bilmir. Nə deməkdir bu? Ciddi mesajdır. Əlbəttə, valideynləri onunla birlikdə yaşayırlar və yaxud sağdırlar, həyatdadırlar, amma bu onların xidmətində dayanmadığı üçün, onların qeydinə qalmadığı üçün, onlarla maraqlanmadığı üçün cənnəti qazana bilmir. Yəni, o kimsələr ki, onların valideynləri əgər hələ o uşaq ikən vəfat etmişdirsə, bu başqa. Amma Peyğəmbərimiz deyir ki, bədbəxt o kimsədir ki, valideynləri ilə birlikdə qocalır, amma cənnəti qazana bilmir. Quran nə deyir? Uf, belə deməyin. Uf, belə deməyin. Və Həzrət Əli deyir ki, valideynin üzünə ağ olmaq insana günah olaraq yetər. Ağ valideyn. Və bir də həlak edici günahlardan biri də həlak edici günahlar. Peyğəmbərimiz onun adı Əl-Mubiqat deyir, həlak edici günah. Onlardan biri də valideynin üzünə ağ olmaqdır, valideyni ağlatmaqdır. Və unutmayaq, valideynlərimizin hər ikisi həyatda olduqca bizə hər gün cənnətdən iki qapı açılır. Necəsiz. Yəni, Rəbb deyir ki, onların xidmətində dayan, bu qapılardan keç. Necəsiz. Və bir gün alimlərdən birinin ağladığını görürlər. Deyirlər ki, niyə ağlayırsan? Deyir, bugün cənnətdən mənim üzümə açılan iki qapıdan biri bağlandı. Deyirlər ki, nə demək istəyirsən? Deyir, valideynlərimdən biri dünyasını dəyişdi. Mən artıq o şansı əlimdən çıxardım, deyir. Kaş sağ olardı, davamlı şəkildə ona xidmət göstərərdim, o qapı hey üzümə açılı qalardı. Buna görə, əziz qardaşım, heç kəs əsla zənn etməsin ki, gündə 5 vaxt namazını qılır, sədəqəsini verir, həccə gedir, digər ziyarətgahlara gedir, amma valideyni ondan narazıdırsa, o valideynin qeydinə qalmırsa, qul haqqı ilə bu dünyadan keçəcəkdir. Allah qorusun. Və Allah Taala qul haqqı ilə bu dünyadan axirətə köçənləri iflasa uğramışlar adlandırır Peyğəmbərin hədisində. İflas, müflisdir bu insanlar. Çox da ki, namaz qılmışıq, oruç tutmuşuq, zəkat vermişik. Nə faydası vardır. Amma boynumuzda qul haqqı var. Özü də ən böyük qul haqqı. O da valideynin haqqıdır. Yəni, valideynin haqqını ödəmək mümkün deyil, əziz qardaşım. Ananın haqqını heç ödəmək mümkün deyil. Ana ağlayırsa, yəni analar o vaxt ağlayırlar ki, onlar ümidlərini kəsirlər. Elədir. Ana ağlayır. Çünki ana davamlı şəkildə bağışlamağı bacarır. İnandırım ki, əziz qardaşım, biz anadan başqa kim olursa olsun, yaxşı olanda yaxşı olurlar, pis olanda pis olurlar. Ana yeganə varlıqdır ki, yaxşı da olanda pis olanda bizimlə yaxşıdır. Amma ana ağlayırsa, deməli, biz onu o vəziyyətə çatdırmışıq. Həddə gətirmişik. Bəli, ona görə də bu şeydən ehtiyat eləmək lazımdır. Bu insanı həm dünyada, həm də axirətdə rəzil vəziyyətə sala bilər. Ən dünyadakı ən böyük faciə budur ki, bugün valideynlərimizə nə ediriksə, əziz qardaşım, Allah Taala sabah o övladlarımızdan bizə çəkdirir. Bu, sınanmış, heç kəsin inkar edə bilməyəcəyi bir gerçəklikdir. Bugün valideyninlə necə davranırsansa, sabah evladların da səninlə bu cür davranır. Çox mükəmməl bir həm də çağırış oldu və gözəl bir izah oldu.
Çünkü dini kaynaklara dayanan, Kur'an'ın hükümlerine, hadisin ışığında, Peygamberimizin kelamlarına dayanan çok terbiyevi bir çıkış oldu. Siz çıkışa başladıkta, ben könlümde, könlümüz olan müsahipler olduqda dualar etmeye başlayıram. Hatta Cümə suresinden bu arada siz danışdıqca, mən sizi dinlədikcə Cümə suresinden mən də Zərfə xanımın əziz ruhu için oxuyurdum. Çox maraqlıdır. Sonda dua edəndə sizin ananıza da ayrıca bir dua etdim. Allah razı olsun. Çünki sizin kimi tərbiyəli vətənə, dövlətə, bayrağa, mənəvi dəyərlərə bağlı övlad tərbiyə edir. Ananızla həftədə neçə dəfə əlaqə saxlayırsınız? Çünki bilirəm rayondadır da ananız. Elə olur ki, 3 dəfə. Həftədə. Elə olur 2 dəfə, bəzən 1 dəfə. Siz çox arayırsınız. Siz çox axtarırsınız yoxsa yox? Əlbəttə anam. Təşəkkür edirəm. Allah razı olsun. İndi isə sponsorumuzun vaxtıdır. Buyurun. Ekoloji təmiz, keyfiyyətli məhsulları qidamıza əlavə etməyin çox böyük önəmi var. Gigiyenik tələblərə uyğun, beynəlxalq standartlara cavab verən, əvəz olmaz dadı ilə sizlərə təqdim olunan cənnət qalbasa və sosisləri yüksək keyfiyyətli ət məhsullarından istehsal olunur. Müxtəlif çeşiddə hazırlanan qalbasa və sosislər ət məhsulları sektorunda qısa müddətə yüksək qiymətləndirilərək, həm dadı, həm də keyfiyyəti ilə istehlakçı tərəfindən nümunəvi məhsul adını qazanıb. Cənnət qalbasa və sosisləri sağlam gələcəyimiz naminə məsuliyyəti dərindən dərk edir və ailənizin bütün üzvlərinə əminliklə tövsiyə olunur. Dadına, keyfiyyətinə əmin olacağınız məhsul Cənnət Qalbasa və Səsləridir. Təşəkkür edirik verişimizin baş sponsoru olan Cənnət Qalbasa və Səslərinə. Çox təşəkkür edirəm xanım redaktor. Gecənin bıçağında yenə Ramazanda kimi böyük fədakarlıq göstərən İnam komandasına minnətdarım. Allah xalqımızı, dövlətimizi qorusun. Allah Taala ordumuzla olsun. Verilişimizin tək və dəyişməz sponsoru, baş sponsoru, Cənnət Əti Məhsullarının inaslı komandasına minnətdaram. Allah onların da halal ruzilərini çoxalsın. Allah Taala xalqımızın, dövlətimizin xeyirlisi ilə ruzisini bol-bol qərar versin. Allah xalqımızı heç zaman çörəyə möhtac bıraxmasın öz böyüklüyünə xatir. Qoy cümə günündə analarımıza xatir dualarımız qəbul olsun, ərşə ucalsın. Əz qardaşımız, çox az bir vaxt qalıb, onlarla da suallarımız qalır. Ancaq o sualların içərisində ən çox olan suallardan biri budur. 4 dəqiqəmiz qalıb, cavab istəyəcəm. Əgər bir ana övladını ahirətinə qədər bu dünyadan ölüb, köçüb, ahirətə qovuşduğu ana qədər bağışlamazsa, həmin övladın ahirət cəzası varmı, günahı varmı? Buyurun. Əlbəttə ki, çox ağır bir sualdır. Qul haqqıdır. Yəni, ana əgər qul haqqı ilə bir insan dünyadan köçərsə, yəni ana öz haqqını halal etməzsə, ahirətdə ana peşman olsa da, olmasa da o şəxsin boynunda qul haqqı vardır. Çünki bizim Peyğəmbərimiz deyir ki, dinar və dirhəmin işləmədiyi gün gələnə dək bir-birinizdən halallıq alın. Bir-birinizdən halallıq. Ana da halallıq verməyibsə? Ana da halallıq verməyibsə, həmin şəxs qul haqqı ilə dünyadan köçəcəkdir. Yəni, təsəvvür edirsinizmi, haqqını halal etməyən anadır. Ahirət cəzası yəni, ağırdır demək. Ağırdır, çünki analar adətən... Cəhənnəm əzabı deyə bilərik mi? Şübhəsiz ki, o insan... Çünki qul haqqın... Qul haqqıdır və əmin olun ki, əgər ana övladından narazıdırsa, o övladın etdiyi adi günah deyil. Riza Allahın rizasıdır deyə bilər. Bəli, atanın razılığı, bizim Peyğəmbərimiz deyir ki, Allahın razılığıdır. Atanı qəzəbləndirən Allaha qəzəbləndirmişdir. Əlbəttə ki, çünki dinimizdə, bilirsiniz məhz qardaşım, necə bir sistem qoyulub. Yəni, bizim xalqımızın da ailə sistemi bu cürdür. Yəni, böyük Milli kimliyimizdə də belədir. Bəli, böyük deyilən bir anlayış var. Böyük deyilən bir anlayış var. Bizi yaradan Allah necə bizim böyüyümüzdürsə, ona qarşı diqqətli davranırıqsa, yəni ibadət sistemində, doğrudur. Ailə sistemində də bizim böyüklərimiz var. O atadır, anadır. Onlarla da həmin o cür ehtinayla biz davranmalıyıq. Necə ibadət sistemində Allaha qarşı çıxmaqla biz o sistemə xələl gətiririksə, anaya da, ataya da qarşı çıxmaqla biz müqəddəs ailə dəyərlərinə qarşı çıxırıq. Yəni ata-ana yoxdursa ailə yoxdur, qardaşım. O da var. Ailə yoxdur. Ata anaya hörmət yoxdursa, ehtiram ailə yoxdur. Yoxsa... Bəli. Biz hansı dəyərdən danışa bilərik? Valideyni ehtiram etməyənlər çox az bir vaxt olsa da bu sualı mən deyirəm. Mən valideyirəm sizə. Ata anasına ehtiram göstərməyənlərin namaz qılıb ibadət etsələr belə Allaha qarşı ehtiram
sızlıq deyilmi? Belə cəsarət edə bilərikmi bunu, söyləyə bilərikmi? Çünki hədislərdə baxırıq ki, ilahi rıza var. Əgər bir insan namaz qılırsa, namazda qəlbi yumşalmırsa, yenə ata-anasına qarşı sərtdirsə, deməli onun namazı formaldır. Qəbul olunmur demirəm, o mənim işim deyil. Amma namazın axı insanı tərbiyə etmək xüsusiyyəti var. Namaz məni tərbiyə edə bilmirsə, mən ana, o əyildiyim zaman Allahın qarşısında burada bir yumşalma hiss etmirəmsə, deməli kifayət qədər özümü hesaba çəkməliyəm. Çox dəyərli İhsan müəllim, mən sizə təşəkkür edirəm. Var olun. Sizə elmi fəaliyyətinizdə, həyatda, yaradıcılığınızda böyük fədakarlıqlar göstərirsiniz. Uğurlarınızın sağlam canla bol olmasını istəyirəm. Çünki sizin kimi aydınların var olması Azərbaycanda milli mənəvi dəyərlərimizin olduğu kimi dini dəyərlərin cəmiyyətə çatdırılması yolunda böyük bir transferdir. Mən bunu inamın işığında tam cəsarətlə deyirəm. Var olasınız. Bəli, əziz və vəfalı inam sevərlər, dəqiqədən də az vaxtımız qaldı. Qısa da olsa bir dua edirəm. Allah ant verirəm İzzət-i Cəlalinə, canlı efirimizdə oxuduğumuz Quranı, etdiyimiz duaları qəbul etsin. Savabını şəhidlərimizin Kövsər başında, könüllərin sultanı Məhəmməd-i Mustafa ilə görüşməsinə, eləcə də əzizimiz, Azərbaycan xalqının sevimlisi, görkəmli elm adamı, akademik Zərifə xanım Əliyevanın Rəbbimiz ruhunun şad olmasına mübarək səbəb qərar versin. Allah Taala dövlətimizi, xalqımızı, ordumuzu, övladlarımızı qorusun. Rəbbim dövlətimizin, xalqımızın düşmənlərinə bir an olsa belə fürsət verməsin. Allah Taala birliyimizi, bərabərliyimizi pozmağa hədəflənənlərin ölkədən kənarda, daxildə nə qədər insanlar var, onları ifşa və rəzil etsin. Allah Taala birlik və bərabərlik içərisində xalqımızın əmən-amanlığını daim və qəyyum qərar versin. Allah ordumuzu, xüsusi olaraq cəbhə bölgəsində bizləri mühafizə edən qəhrəman aslanlarımızı qəfil güllədən, düşmən hiləsindən mühafizə edərək öz əmanətində saxlasın. Əziz inam sevərlər, Allah sizinlə olsun, sağlam analarımızın qədrini bilin. Bu dünyadan köçmüş analarımızın da qoy ruhu, atalarımızın da ruhu şad olsun. İnşallah Allahın izni Azərbaycan dövlətinin yardımı ilə nəsibimizsə bu yenilməz inam komandası ilə növbəti cümə eyni vaxtda, eyni saatda yenilənən, sevilən Space televiziyasında inananların, inasçıların verilişində, sevənlərin verilişində, inamda yenidən görüşmək duaları ilə hər birinizi Allah'a emanət edirəm. Uca və əziz Rəbbimiz canımız, can Azərbaycanımızı qorusun.